Salam Yusçu Xəbər Info və Inforum Xəbər TV-nin daimi izləyiciləri. Yusçu Xəbər Info və Inforum Xəbər TV-yə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə iştirak etmiş Əskərov Rauf Tofiqoğlu vuruşmuş və döyüşlərdə aldığı xəsarətlərə görə dövlət başçısı İlham Heydəroğlu Əliyev tərəfindən 2-ci qrup Qarabağ əlilərinə layiq görülmüş, mənzil və avtomobillə də təmin olunmuşdur. Ancaq bütün bunlara baxmayaraq, Elm və Təhsil Nazirliyi, Gəncə Daşkəsən Regional Təhsil İdarəsinin nəzdində olan Gəncə Şəhər Mircəlal Paşayev adına 39 sayılı tam orta məktəbinin ingilis dili müəlliməsi Sevinç Tofiq qızı həmin Qarabağ əlilinin əkiz balalarını gözümçıxdaya salmaqla yanaşı, əkiz balalara 5 fəndən kafi qiymətlər yazmaqla hədələməsi və müəllimlər günündə hər şagirddən 50 manat alma faktları nəinki bizləri, bizlərlə bərabər hər kəsə düşündürməyə vadar edir. Belə ki, bu müəllimənin bu kimi öz vəzifəsindən sui-istifadə etmə halları məktəb direktoru Nazim müəllimlə bərabər Gəncə Daşkəsən Regional Təhsil İdarəsinin müavini Rövşən Rəhimovla yanaşı Təhsil İdarəsinin rəhbəri Anar Qədməliyev xəbəri olsa da göz yummaları hər kəsdən maraq oyadır. Yəni necə ola bilər ki, həm qazi balalarını hədə qorxu ilə təzi altında saxlamaqla yanaşı şagirdlərin valideynlərindən rüşvət toplayan müəllimə təhsildə saxlanılır. Yəni Mircəlal Paşayev adına Gəncə şəhər 39 sayılı tam orta məktəbinin rəhbəri belə müəlliməni vəzifəsində saxlamağı qaranlıq qalır. Demək, Respublika Prezidentinin və Nazirlər Kabinetinin qərarı bu kimi təhsil ocaqlarına şamil edilməyib. Bu hərəkətlər azmış kimi Daşkəsən Regional Təhsil İdarəsinin rəhbəri Anar Qədməliyevə Göygöl Təhsil İdarəsinin müəllim və müəllimələrinə narkotik istifadəçiləri olmaları, Göygöl rayon məktəb direktorunun qanunsuz hərəkətləri, Gəncə şəhər 15 saylı körpələr evi uşaq bağça müdirəsinin dövlət müəssisəsinə qəbul olan körpələrin valideynlərindən ilk qəbul olmaları ilə yanaşı 100-150 hər ay valideynlərdən 30-40-50 manat civarında öz şəxsi mənafeyi üçün pul toplamış və müəllimlər günündə də hər bağça kollektivindən 50 manat pul toplaması ilə yanaşı körpələrin ərzaqlarının talanması barədə məlumat verilsə də Gəncə şəhər 44 saylı tam orta məktəbinin müdirəsi tərəfindən parlament seçkilərində qanun pozuntusu barədə məlumat verilsə də Elm və Təhsil Naziri Emin Əmrullayev cənabı nə də Gəncə Daşkəsən Regional Təhsil İdarəsinin rəhbəri Anar Qədməliyev tərəfindən heç bir tədbir nə görülmür, nə də ki bu müəllimlər heyəti vəzifələrindən təhsildən azad edilmir. Demək balıq başdan iylənir. Sonda sizlərə müəllimlərin səs yazılarını təqdim etməyi özümüzə borc bilirik və ümid edirik ki, bu yazılardan sonra başda Respublika Prezidenti olmaqla Baş Prokuror Kamran Əliyev cənabı, Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov cənabları, Elm və Təhsil Naziri Emin Əmrullayev cənabı və Gəncə Daşkəsən Regional Təhsil İdarəsinin rəhbəri Anar Qədməliyev tərəfindən ciddi tədbir görüləcək. Mövzu diqqətimizdədir. Qarşı tərəfin mövqeyini dinləyib dərc etməyə hazırıq. Bizlərlə qalın, mövzuya qayıdacağıq. 102 Xəbər Info və Inforum Xəbər TV sosial şəbəkələrinin rəhbəri Azər Xudayaroğlu mətni səsləndirdi. 102 Xəbər Info və Inforum Xəbər TV sosial şəbəkələrinin efir aparıcısı Cilas Mahir qızı. Maslan atasına nömrəsini göndərdim sizə. Mamasına ona gün danışdım, dedi ki, belə biləm, Meksikadan gəlmişəm. İndi gidicim dedi Amerika'ya, atasını özü başa salın ki, yana müəllimlər gününə pul yığmışıq 50 manatdan. Siz də, yani siz qalıbsınız bir dənə, deyin ki, yana onu şey edin, göndərin Aslanla. Ha, sağ olun, çox sağ olun, yaxşı olasınız. WhatsApp-la da zəng edin, görün nə deyir. Çünki, yani ki, qoy deyən birinin yanı düşsün, qoşsun, versin, sonra həmin adama qaytarar da. Bu əkizlərin maması var ya, bu Rəyana. O günə nə qədər pul vermişdi, çünki birinci gün o mən pulun özünə qaytaracağım, ona görə dedim ki, qoy görüm nə qədər pul verirdi. Bax, burada var ya, Firuzə Ələtdə emo, onuca yükləyən, hansı bank istəyirsiniz göndərin. Çünki banklar eyni olmayanda başqa belə şeylərlə göndərəndə faiz tutulur da. Ona görə dedim ki, emon yükləyin, emonla göndərin nə lazım olsa sizə bir qəpik də tutaq istəyirəm. Mən bu Nigarla Səadəti valideyninə görə çox açıq-aşkar yaza bilmirəm orada. Nə də daşı atılıb getmir o sinifdən ki, daşı atılsın bir getsin. Yəni tam istədiyim kimi orada mən
yaza bilim də öz sözümü. Bir də Ömərin mamasını çıxart o qrupdan, onsuz da heç nəyinə qarışmır, nə də heç nəyə şey eləmir. Yalanan nəyə qalır orada? Siz deyin ki, ona ki, fevral ayına kimi, yəni yanvarın axırına kimi 6 manat göndərsin. Fevralda da 6 manat göndərir. Çünki yəni ki, istəmirsə də, onu qani eləmirsə də, nə vaxt ki, summativ olacaqdır. Gəlsin summativi götürsün, aparsın, geçsin. Ürəyə harada istəyir, orada da çıxartırsın. Heç kim onun dədəsinə borcu yoxdur. Nə də hambalı dölü. Mən daşıyıb gətirəcəm, bu da ki, müftü orada oturacaqdır, şov oxutacaqdır. Heç şey yoxdur. Yəni, bilmirəm, bilir, yoxsa bilmir. Yəni, o eləməsin ki, mən 5 fənlən o uşağa ki, verdirdirib, sinifdə saxlatırım da mən. İki adamdırlar. Alo. Alo, salam eləki. Aleyküm salam. Xanım, siz şikayət eləmişsiniz ki, sizə seçki ilə bağlı sizin evə bildiriş verilibdir. Bəli. İndi siz orada yaşamırsınız. Aha. Biz sizin üçün bildirişi versəydik belə, bax indi buraya qədər siz köçüb getmişsiniz. O, əvvəlki seçki deydi, əzizim. Deputat seçkilərin deydi. Aha, indi də burada yaşamırsınız da. Gəlib şikayətiniz, baxın, şikayətiniz nədir? Həmin anda o bildirişi verəndə... Əzizim, mənim şikayətim bilsən nədir? Bəli. Siz seçki qabağı 2 ay öncə sizə vaxt verilir, yenidən siyahlaşdırma aparmağa, düzdürmü? Həmin adamın adı orada qeydiyyatdadır. Orada həmin adı, xeyir. Həmin adamın adı orada qeydiyyatda deyil, əzizim. O adamın Xanım, adı... Xanım, sizin eviniz deyil ora. Biz oranın eviyyəsinə əlaqə saxlamışıq. Orada qeydiyyatdadır. Sizin nə xəbər? O, qadan oğlum, eviyyəsinə mən də əlaqə saxlayıram. Eşəm, bir dəqiqə səbir ol. O, orada, ondan sonra Vüsalə xanımın adından sonra 3 dəfə o ev satılıbdır. O ev, xanım, Vüsalə xanım orada necə qeydiyyatda ola bilər? 3 dəfə satılıbdır. Necə qeydiyyatdan çıxmıyor. Eviyyəsinə biz danışmışıq, əlaqə Orada... Siz o bildirişi verərdiniz, qaytarardınız ki, mən deyiləm. Və siz onu sakitcə götürmüşsünüz, düzdür? Mən evdə olmamışam, mən özüm ki... mətbuat çıxıyam, mən bölgədə idim, ərazidə idim. Mən nə bilim ki, sizin gəlib bizə... Gələrdiniz, məntəqiyə məlumat verərdiniz ki, bizə səhv bildiriş gəlib, bu adam burada yaşamır, evdən kim kökün yerəcək götürsün. Gözəl xanım, mənim sizdən tələbim bir siz nədir? Yenə təkrar eləyirəm, seçkidən öncə 2 ay siyahlaşdırma verilir sizə, vaxt verilir ki, yenidən siyahlaşdırma aparın, düzdürmü? Ərazi üzrə. Hanım, vaxt verilib, bir də siyahlaşdırmış. Siz də həmin ərazidə gələrdiniz ki... Ancaq bugünkü günün seçki məntəqələrinin üzvləri içində katib və sədr və katiblər olmaq şərtinə gedirlər JEK-dən, köhnə siyahını götürürlər və o siyahı üzrə də bildirişləri yazırlar, göndərirlər. Bu birbaşa cinayətdir, saxtakarlıqdır. Mən sizdən bunu deyirəm, bunu bildirirəm, bunu tələb edirəm. Ay, xanım. Mən özüm... 14-15 il mən seçki məntəqəsinin katib vəzifəsində işləmişəm. Mən bütün proseduraları bilirəm. Ona görə də proseduraları bildiyim təqdirdə də tələb eləməyə haqqım var. Mən sizə yanlış məlumat vermirəm və yanlış tələb eləmirəm. Xanım, siz məni gedib JEK-dən siyahı götürən görmüsünüz və yaxud komissiyanı istəyirəm. Gərək görən, yəni bu bütün seçki məntəqələrin proseduralarıdır. Bilirəm, əzizim. Kimis haqqında iddia eləyə bilməzsiniz ki, belədir. Siz bunu görüb yaxşı, tamam, mən sizdən razıyam. Tamam, mən sizdən çox gözəl razıyam. Ancaq siz deyə bilərsiniz kimi ki, Vüsalə xanım hal-hazırda orada qeydiyyatdadır ya yox? Xanım, bunun məsələyə dəxli yoxdur. Dəxli çoxdur. Əgər Vüsalə xanım orada qeydiyyatda deyilsə, siz oyunlara nə deyilsə? Bunun sizə nədən bilirsiniz, orada qeydiyyatdadır yoxsa yox? O adam orada qeydiyyatdadır. Biz onu asan xidmətdən də öyrəndik. Ay xanım, özünüz hər iki variantı özünüz deyirsiniz ki, orada nə dəxli var qeydiyyatdadır ya yox, hal-hazırda da orada qeydiyyatdadır. Hal-hazırda orada Vüsalə xanım qeydiyyatdadır. Siz nədən danışırsınız? Ay xanım, tələbiniz nədir? Tələbim odur ki, saxtakarlığa yol verməyin. Saxtakarlığınızı harada görmüşsünüz? Siz gəlib məntəqəyə yaxınlaşıb şikayətinizi bildiribsiniz ki, bəli, orada sizin sədriniz tərəfindən, iştirak tərəfindən bizə təzik göndərilirdi. Mən gəlməmişəm Azər Informu Azın, 102 Xəbər Informun rəhbəri Azər Xudayaroğlu gəlmişdi. Azər Xudayaroğlu orada Azər Xudayaroğluna deyənəcən, gəlib bizə deyərdiniz məsələni. Əgər burada sizdə, belə deyim, qərəz yox uydursa, siz məsələyə qərəzdə yanaşırsınız. Əzizim, mən Bakıda olan adamam, elə işim Bakıdadır.
Mən nəşriyyata çağırılmışam. Açıq-çıqla bağlı. Getmişəm Bakıya. Xudayar oğluna zəng elədim ki, belə-belə bizə bildiriş gəlsə, bir yana onunla məşğul ol. Xahiş eləyirəm, bir həmkar kimi, əməkdaş kimi. Xudayar oğlu mən əvəzdən, bəli, mən icazə vermişəm, bildirişi də veribdilər evdən uşaqlar ki, getsin məşğul olsun. Orada ona təzyiq olunubdur. Niyə? Harda görünüb ki, jurnalistə təzyiq olunmaz? Təzyiq olunmuyubdur, təzyiq olunması bağlı o sübut eləməlidir. Sübutu var əlində, sübut olmasa prezident aparatına çıxmazdı. Hansı sübutu var əlində? Ona təzyiq olunmasından bağlı? Bəli, var. İndi mən Xudayar oğlu ilə əlaqə saxlayaram, xahiş eləyərəm də bir sizə yaxınlaşır, sübut eləyər. Olar mı? Olar mı elə? Xanım, bəli. Həmin o bildirişi yazan, bildiriş ki, kimin adına verilib? Aha. Özü yazıb bütün orqanlara göndərib ki, mənim məntəqədən şikayətim yoxdur. Bu bizim əlimizdədir. O eləyə bilər, o eləyə bilər. Ancaq mən eləmişəm, mənim yaşadığım vaxtı. Bizə axı nə dəxli qalıbdı ki? Dəxli nədir, mən orada yaşayacaq, mən müşahiyyəm yoxsa ramiləyəm. Siz kirayəşinsiniz, gəlib deyərdik ki, mənim yaşadığım vaxtı. Xanım, əzizim, gözəl insan, ay gözəl insan, ay xanım, qadınım, qulaq aç, gözəl səbir ol. Nə mənim soyadım onun adına uyğun, soyadına uyğun deyil. Nə dədəmin adı, nə öz adım. Heç birdə qan qoxulmuz, və yaxud da ki, tanışdığımız belə yoxdur. Necə yanı nə dəxli var? Dəxli olmasa mən demərəm. Sizin qohumluğunuz necə ola bilər? Əzizim, siz seçkidən qabaq gəlib qapını döyüb maraqlanmalıydınız. Bəlkə heç öz Salah xanım Allah uzaq eləsin, Allah dəyməsin. Rəhmətə gedibdir, deməli onun adına bildirişmi gəlməlidir? Siz nədən danışırsınız? Xanım, Vüsalə xanım rəhmətə getməyib, özü bütün dedim da, Allah eləməsin dedim. Mənim şikayətim yoxdur. Ona şikayət olmaya bilər, amma mənim şikayətim var. Ki, bugünkü günü siz hər bir vətəndaşı, hər bir ünvanın qapısını ayrı-ayrılıqda döyüb, o haqda məlumat almazsınız. Burada əli kirayəşin yaşayır. Vəli rəhmətə gedibdir. Məmməd Əli yoxdur evdə. Təkrar bir də gəlməliydiniz. Qonşudan soruşmalıydınız ki, Məmməd Əli yaşayırmı burada, gələcəkdirmi, nə vaxt evdə olur? Yəni, bu nöqtələrdə də səhlaşdırma getməlidir, əzizim. Dəqiq səhlaşdırma getməlidir. Xanım, bizim əməkdaş sizə yaxınlaşanda, siz demişsiniz ki, mənim barəmdə nə şikayət olubdur. Bu sözü siz demişsiniz, bu bir. Xeyir, xeyir, sizi xeyir. Mən Ramilə xanımansam, mən araşdırdıq. Əzizim, mən Ramilə xanımansam, mənə heç kim yaxınlaşmayıbdır. Heç kim. Siz danışdınız, mən dinlədim. İndi məni dinləyin. Aha, mən bütün qonşulara yaxınlaşmışam. Sizin necə köçməyiniz barədə çox ətraflı, təfsilatlı məlumatım var. Necə köçmüşəm mən oradan? Mən də dedim də sizə, xanım. Ay, necə köçməyiniz haqqında məlumatım var. Necə, nə tək köçmüşəm deyim. Ev satılıb başqasına. Mən də demişəm ki, mən, yəni sən ev yəsin xazeynlə gözəl münasibət qurmuşdum, gözəl yola gedirdim. Ancaq yeni xazeynimlə mən tanışdığım yoxdur. Mən ona görə də çıxıram. Başqa kim nə deyirsə də mən bugün günün sonuna yaxın, saat 5-dən 6-dan sonra yaxınlaşacaq sizin məntəqə və sizin imenlə sizə özünüzü təqdim edəyək. Bizim 5-dən 6-dan sonra məntəqədə iş saatımız deyil, xanım. Xanım, sizin adınız nə oldu? Bizim iş saatımız deyil. Adınız nə oldu? Zəhmət olubsa özünüzü təqdim edəyim biz. Mən yaxınlaşmışdım, sizi evdə saxlayıb özümü təqdim edəyərdim. Sizə belə telefonla danışırıq da, danışıqlarımız da mənim telefonum və nazirlik tərəfindən qeydə alınır. Nətər köçmüşəm mən oradan, deyin. Yəni, mən dedim də, xamşı, bununla bağlı axtım da var. Həmin adam da özü təkdib yazıbdır ki, mənim heç bir... Orada yaşayan adam da oranın evinin sakini deyir bunu. Sizin nə işiniz qalsın ki, bildiriş kimin adına gəlib? Gəlib yaxınlaşardınız ki...